Onlar mənə baxıb dedilər: "Müəllim, sizin xarici görünüşünüzdən görünür ki, savadlı adamsınız. Siz nəyə görə bir oğlunuz var, onu da cəbhə bölgəsinə göndərmişsiniz və orada xidmət etməsinə razılıq verməsiniz?" Mən isə onlara cavabında bildirdim ki, mənim oğlum şəxsən özü məndən tələb etdi ki, ata, mən hərbi xidmət dövrümü cəbhə bölgəsində keçirəcəyim. Mən torpaqlarımızın bütövlüyü uğrunda son nəfəsimə, qanıma dək mübarizə aparacağım. Kanalımıza müraciət edən Yaşar Rəsulov bildirir ki, oğlu Vüsal Rəsulzadə 2003-cü ildə hərbi xidmət zamanı hərbi tapşırığı yerinə yetirərkən minaya düşərək bir gözünü itirib və ona ikinci dərəcəli əlil statusu verilib. Lakin vətəndaş əlavə edir ki, 1 iyun 2020-ci ildə ona əlillik dərəcəsinin dayandırılması barədə məlumat verilib. Vətəndaş məsələ ilə bağlı yazılı şəkildə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət etsə də heç bir nəticə görməyib. 1 iyun 2020-ci il tarixdən bugünədək mən demək olar ki, gecə gündüz yatmıram. Azərbaycan Respublikasının bütün təşkilatlarında, idarələrində olmuşam. Lakin 2003-cü ildə hərbi tapşırığı yerinə yetirərkən mina partlamasına sizə gözünü itirən ikinci qrup müharibəli oğlumun hüquqlarını bərpa edə bilmirəm. Şəxsən Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev hansı maraqdansa buna imkan vermir. Oğlum Rəsulzadə Vüsal Yaşaroğlu 2003-cü il tarixdə torpaqlarımızın müdafiəsi uğrunda gedən göyüşlərdə hərbi tapşırığı yerinə yetirərkən gözünü itirmiş, sağlamlığının 85%-ni itirmiş və ikinci qrup əlil olmuşdur. Onu cəbhə bölgəsindən vertolyotla Müdafiə Nazirliyinin hərbi qospitalına gətirmişlər və 6 ay gedən müalicədən sonra ikinci qrup əlillik dərəcəsi verilmişdir. Eyni zamanda prezident təqaüdü də ona təyin edilmişdir. 1 iyun 2020-ci il tarixdə Mincəçevir Şəhər Dövlət Sosial Müdafiə Fondundan oğlumun ünvanına məktub gəlmişdir və məktubda göstərilir ki, oğlum ikinci qrup əlillik dərəcəsi dayandırılsın. Bu məktubu Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əlillik siyasəti şöbəsi göndərmişdir. Mən məktubu aldıqdan sonra Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında tibbi sosial ekspertiza və reabilitasiya mərkəzinə gəldim. Reabilitasiya mərkəzinin həkim komissiyasının ilkin adı sədri və mətanət adı xidmət rəisinin mabini ilə görüşdüm. Onlar mənə baxıb dedilər: "Müəllim, sizin xarici görünüşünüzdən görünür ki, savadlı adamsınız. Siz nəyə görə bir oğlunuz var, onu da cəbhə bölgəsinə göndərmişsiniz və orada xidmət etməsinə razılıq verməsiniz?" Mən isə onlara cavabında bildirdim ki, mənim oğlum şəxsən özü məndən tələb etdi ki, ata, mən hərbi xidmət dövrümü cəbhə bölgəsində keçirəcəyim. Mən torpaqlarımızın bütövlüyü uğrunda son nəfəsimə, qanıma dək mübarizə aparacağım. Bəli, apardı da, əlil oldu. Torpaqlarımızın müdafiəsi uğrunda gözlərini itirdi, sağlamlığını itirdi. İndi deyin görüm, bəs buna qiymət verən oldu mu? Gözlərini, sağlamlığını itirdiyinə görə Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev onun əlillik dərəcəsini dayandırmışdır. Mən bu günlərdə yenidən Respublika Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əlillik siyasəti şöbəsində Xədicə xanımın yanında oldum. O mənə bildirdi ki, "Müəllim, bizlik deyil, sizin oğlunuz işi reabilitasiya və ekspertiza xidmətinin ilkin adı sədrinin və mətanət adlı rəis mavinindən asıldır." Mən yenidən həmən deyilən ünvana getdim. Onlarsa mənə bildirdilər ki, siz ancaq Sahil Babayevin qəbuluna girsəniz, yəqin ki, məsələniz həll olunur. Görəsən, torpaqlarımızın müdafiəsi uğrunda sağlamlığını, gözünü itirən bir şəxslə Sahil Babayevin nə ədavəti? Sahil Babayev müharibə əli ilə niyə ədavət aparır, niyə çəkişir? Mənim oğlum sadə bir insandır. O, heç bir təşkilatın, qrupun,
partiyanın üzvü deyil. O müharibədə əlil olduqdan bu günə dək ancaq evdə oturub balların yanında çölə çıxmır. Nəyə görə Sahil Babayev onun 50 dərəcəsinin dayandırılması haqqında qərar verir? Torpaqlarımızı müdafiə edəmək, sağlamlığı itirmək, şəhid olmaq məcər cinayətdirmi? Görəsən, Sahil Babayev belə əməlləri Qarabağ əllərinə qarşı qəddarlığı hardan yaranır? Hardan yaranır? Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, birinci vitse-prezident Mehriban Əliyeva və baş prokuror Kamran Əliyevə müraciət edir. O, bu məsələnin diqqətə alınmasını və onun oğlunun əlillik dərəcəsinin bərpa olunmasını xahiş edir. Mən yenə üzümü Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənablarına, Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanım Əliyevaya, Azərbaycan Respublikası Milli Məclisinin sədri Sahibə xanım Qafarovaya, Azərbaycan Respublikasının baş prokuroru cənab Kamran Əliyevə tutub onlara müraciət edirəm. Onlardan xahiş edirəm. 2003-cü ildə cəbhə bölgəsində hərbi tapşırığı yerinə yetirərkən gözünü itirmiş, sağlamlığı 85%-ni itirmiş. 2004-cü ildən ikinci qrup əlil, 2014-cü ildən ömürlük əlil olan oğlumun 50 dərəcəsinin bərpa olunmasına, günahkarların cəzalandırılmasına, ona dəymiş ziyanın ödənilməsinə köməklik göstərəsiniz.